Bismillahirrahmanirrahim. Hörmətli müsəlmanlar, hər birinizi Allahın salamı ilə salamlayıram. Elhamdülillah, bildiyimiz kimi mübarək Qədir gecələri yaxınlaşmaqdadır. Və bu Qədir gecələri Ramazan ayının son 10 günün tək günlərində olur. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bizlərə Qədir gecəsini Ramazan ayının son 10 günün tək günlərində axtarın deyə tövsiyə etmişdir. Və Qədir gecəsi nədir? Gəlin baxaq görək Qədir gecəsi nə gecədir? Hoca Allah bu gecəyə aid bütöv bir surə endirmişdir. Və surə deməz Suratul Qadr, Qədir surəsi adlanır. Hoca Allah buyurur, Bismillahirrahmanirrahim, İnnə ənzəlnəhu fi leylətil qadr və mə ədrakə mə leylətul qadr. Leylətul qadri xayrun min əlfi şəhr. Biz Qur'an-ı Kerimi Qədir gecəsində indirdik. Nə biləsiz və ya nə biləsən, ey Muhammed, Qədir gecəsi necə bir gecədir? Leylətul qadri xayrun min əlfi şəhr. Qədir gecəsi min aydan daha xeylidir. Və bu da təxmini 84 ilə bərabərdir. Yəni 84 ildən daha xeyirli bir gecəni Allah bizlərə ibadət üçün bir fürsət yaratmışdır. Və Qədir gecəsini itirmək olmaz. Mütləq həmin gecədə dua etmək, faydalanmaq və ibadət etmək lazımdır. Və Qədir gecəsi üçün 3 mühüm tövsiyə etmək istərdim. Birinci, çalış son 10 gündə, Ramazan son 10 günündə sədəqə çıxart. Məbləğin heç bir fərqi yoxdur. 1 manat ola bilər, 50 qəpik ola bilər, fərq etmir. Sədəqə ver. Və Allah yanında mütləq bir şəkildə Qədir gecəsinə isabət etmiş olacaqsan və Allah yanında 84 il və ya daha çox sədəqə vermiş hesab olunacaqsan. İkinci, son 10 gündə ən azı 2 rükət namaz qıl. Ən azı. Və Allah yanında 84 il namaz qılanlardan sayılacaqsan. Və üçüncü tövsiyə, az da olsa Qur'an-ı Kerim oxu son 10 gündə. Yəni, nə bacarsansa onu oxu, hərifliyə hərifliyə oxu. Və Allah yanında 84 il Qur'an-ı Kerim oxuyan kimi sayılacaqsan. Ona görə gəlin bu gecələri əldən verməyək, bu fürsəti əldən verməyək. Və bu son 10 günü gözəl bir şəkildə bol dua edərək, istiğfar edərək, Allahdan yardım, bağışlanmaq, əf diləyərək keçirək. Allah sizləri qorusun. Əssəlamu aleykum və rəhmətullah. Allah hamımızın orucularımızı, ibadətlərimizi, dualarımızı qəbul etsin.